Ben bir köhnə dervişəm, cəhənnəmdən gəlmişəm. Yox, estağfurullah, derviş olmağına dervişəm. Amma cəhənnəmdən deyil, Bakıdan gəlmişəm. El-el, diyar-diyar gəzib dolanıb, gördüyümü görüb, görmədiyimi axtara-axtara Masallı adlı bir məmləkətə varmışam. Xoş gəlmişəm, səfa gətirmişəm. Nə aparacağam, onu hələ bilmirəm. Olsun, hörmətli tamaşaçılar, hal-hazırda gördüyünüz kimi, çünki oldun dəyirmançı, çağır gəlsin Dənkoroğlu. Görürsünüz at belində, yenə bu cənub torpaqlarında, necə deyərlər, artıq hardayıq? Deyək mi, Bəxtiyar? Deyək. Şərqdən demək olar ki, Xəzər dənizi ilə, qərbdən də Talış Sıra dağları ilə əhatə olunmuş Bakı-Astara yolunun 232. kilometrliyində yerləşən qədim Masallı torpağındayıq, hörmətli tamaşaçılar. Təbii ki, Masallıya daxil olacaq. Xeyir işlər bizimlə olsun, can sağlığı olsun, çəkib göstərək tanıdaq Masallını və Masallı insanlarını. Amma bizim bilirsiniz ki, ənənəvi olaraq, sualımız da var. Bu qədim Masallıda nə var, nə yox, hamısını öyrənib, çəkib, göstərməyə çalışacaq. Ay Masallı cəmaatı, bu Masallıda nə var, nə yox? Və bu Masallı nəyi ilə qürrələnir ki, desin ki, həqiqətən də Masallı bu el, oba, bax bu şeylə fərqlənir və qürrələnir. Və salam, sualımız budur. Daxil olacaq at belində, köhnə kişilər demişkən. Atı altında, amma papağımız başımızda deyil, əlimizdə mikrofonumuz var, dilimizdə də sualımız. Yolunu Masallıdan salan Səbuhi təqdim edir. Masallının yetirməsi Seyid Sadıq kimdir? Nur üzlü nənə nə toxudu? Dünyada analığı olmayan küpü ata ilə bala düzəltdi. Məşhur sandıq ustasının məharəti Qədim Hacı Mirağa hamamının tarixi 86 yaşlı gənc ata Balıqçılara qoşulan Səbuhinin balıq tutma fərasəti Birazdan Masallı torpağının yetirməsi və Ərkivanın fəxri Mir Sadıq ağa 1929-cu ildə Masallının Ərkivan kəndində dünyaya göz açıb. Nəsli Ərdəbil seyidlərindəndir. Həzrət Əlinin nəslindən Türk tayfalarından olan Mir Sadıq ağanın atası Seyid Rıza qum alimlərindən olub, hələ Sovet dövründə Quranı əzbərdən təfsir edibmiş. Hətta mollalar onun yanında cürət edib Quran oxumazmış. Belə şəxsiyyətlərin yatdığı məkanı ziyarət etmək və tanıtmaq bizə də lazımdır, sizə də.
Allah rəhmət eləsin. Deyirəm, gör bölgələrimizdə, uzaq-uzaq kəndlərimizdə nə qədər sənət bilən, iş bacaran, fərqli yaradıcılıqla məşğul olan insanlarımız var. Masallıda da bir nur üzlü nənə gördüm ki, samandan həsir hörüb insanlara xidmət edir. Əlinin halal zəhməti ilə çörək pulu qazanır. Valla, halal zəhmətə nə çatar ki? Ana, adın nədir sənin? Mənim adım Nubardır. Nubar ana. Bəli. Bunlar hamısı sənin nəvələrindir də? Bəli, mənim nəvələrimdir. Maşallah, neçə nəvə var? 5 dənə. 5 dənə nəvə var. Bunlar indi... Gəl bura görüm hələ sən. Gəl bura görüm. Gəl bura. Gəl yaxınıma gəl. Ay, sağ ol. Sən heç nəniyə demirsən ki, nənə, nənə, ay nənə, gözəl mehriban nənə, həsir toxuduqca sən dən düşür saçlarına. Demirsən elə? Bəli. Nə tə demirsən? Dinən görüm hələ. Nənəm, nənəm, ay nənəm, mənim mehriban nənəm, dən düşür saçlarına. Dən düşür, niyə dən düşür? Toxuya toxuya. Nə toxuyur? Həsir. Həsir toxuyur? Bəli. Harada toxuyur? Pələmən üstündə. Hansı kənddə? Masallı. Masallı, şəhəri, hansı kənddə? Musa Kütə. Ay, sağ ol. Hörmətli tamaşaçılar, biz Nübar ananın qonağıyıq. Masallının Musa Kütə kəndində. Görürsünüz ki, bu da bir qədim əl işidir. Həsir toxuma. Anacan. Bəli. Bəlin şirin. Neçə ildir bax bu əllərini... qırışdıra-qırışdıra, kəsə-kəsə, cadar ola-ola bu işi görürsən. Elə bu qədim dövrdən olub, elə bil biz də dünyaya gəlmişik. Görmüşük, hamı eləyir, biz də eləmişik. Deməli, böyle keçmiş ənənət də yaşadırıq gedir. Elə gedib eləyirik də. Neçə ildir, bax təxminən neçə ildir? Elə, haradasa bir 40 ildir, 45 ildir elə mən məşğul oluram belə. Və sizə kim öyrədi? Bizi də... Öyrənmişik də, keçmiş qocalardan. Ananız öyrədib, yoxsa qaynana? Anamdan da öyrənmişəm, qaynanamdan da öyrənmişəm, hər ikisindən. Hər ikisi bacaran adam idi. Özünüz masallıdansınız? Bəli, özüm belə masallıdan. Çox gözəl. İndi bax, bunları bir-bir gedib hardan yığırsınız, nə tər eləyirsiniz? Bir tamaşaçılara bir məlumat verdi. Həm də mən də bir baxım, görüm, nə ağarsınız, nə edirsiniz? Dəhəz qırağında da olur. Xırda bizim iştirlərimiz olur, orada elə bir su olur, balıq olur, filan olur. Onun qırağında biçir. Su az olan yerlərdə biçir. Biz oradan gedib biçirik, götürüb gəlirik. Nədir bunun adı? Bunun adı nədir? Adı, bu eşməsidir, daladır. Dala. Bəli. Amma həsirin toxuyanda, həsirin adı pizədir. Gedib gətiririk, qurudurub, sonra eşirik, toxuyuruq. İndi sən bunu bir-bir hörürsən, düzdürmü? Bax, bu hörülmüş şeydir. Bunu 11 dənə mənə verin, ana. Hörmətli tamaşaçılar, görürsünüz, bax, bir-bir. Bax, bu otlar, yəni bu nədir? Daladır da bu. Dala. Bu dalalar, Nübar ananın sözü ilə, bu dalalar bir-bir qurudulur. Bax, belə hörülür. Görürsünüzmü? Hörüləndən sonra da biz bunun obrisi mərhələsini də sizə göstərəcəyik ki, hansı ki, yavaş-yavaş bu bir-birinə toxunaraq həsir halına gəlir. Ana, keçəkmi həsir masasına? Bəli, keçək. Keçək, o mərhələni də tamaşaçılar izləsin. Bəli, bəli. Ondan sonra sənə bir sual da verəcəyəm. Ondan sonra daha bizi qoğlasan da bəlkə getməriyik. Allah eləməsin, niyə qoğluyuram? Sağ olun. Allah canım. Gecək, gecək. Ana, indi yerimizi almışıq biz. Əsas məsələ burdan başlayır. Bəli. Orada toxuduq, bəli, düzüb qoşuruq belə hamısını. Uzadırıq, sonra da toxuyuruq. Başlayırıq bundan toxumağa. Bəli, bu da şeydir, nə idi o? Pizə. Bunun adı pizədir. Pizə. Pizə. O, bunun adı nə idi? Bunun adı dalaydı. Dala. Bəli. Bunun da adı pizə. Bəli. Hə, dalanı toxuyuruq, pizənin də ki... Həsiri hörmək üçün. Həsiri hörmək üçün, bəli. Toxuyuruq ki, həsir görürsün.
Ana, bir həsiri neçə saada və ya neçə günə düzəldirsən? Elə bir baxır da, tez-tez toxuyan olsa 4 saada, 5 saada bir dənə toxumaq olur. Tez-tez toxuyan kimdir? Sən yoxsa? Elə mən də, bir eləsi var, zirəkdir, mən əfələm də. Allah eləməsin. Bu sənətkarlar, qocaman sənətkarlar. Bax, sənə kimi. Bəli. Neçə yaşın var, dana? Mənim 58. 58 yaşım var. Bəli. Maşallah, xeyirli ömürlər bundan sonra yaşayasan, sevdiklərindən nə təri diləyirsən, elə də olsun. Bəli. Amin de. Amin. Ay, sağ ol. Biraz sonra, indi içində hazırla, ürəyində hazırla. Biraz sonra bizə də xeyir dua eləyərsən, yaxşı mı? Xeyir dua sizə deyəndə Allah işinizi o an deyiləsin, canınızı salamət eləsin. Amin. İşiniz həmişə uğurlu olsun. Amin. Necə deyim, həyatda həmişə xoşbəxtlik gəzəsiniz, rahat xirabın dolanasınız, yaşayasınız. Amin. Balalarınızla, ailəyinizlə, həmişə ailə məhəbbətiniz yaxşı olsun, inşallah. Amin. Mən, hörmətli tamaşaçılar, əslində desəz ki, Səbuhi harada çəkiliş eləyirsə, o kimdirsə müsahib, nənə də ola bilər, baba da ola bilər, ümumiyyətlə və s. və ilaxır, əsas bizdə nənə babadır, yəni yaşlı nəsil nümayəndələrdir. Çünki görüb götürmək dünyasıdır, biz də gərək gənc nəsil olaraq bu insanlardan, bu yaşlı insanlardan görüb götürək və bunlardan xeyir dua alırıq. Əslində xeyir dua alırıq nə üçündür? Bu, biz o rus demişkən, zapas, yəni bizim Azərbaycan türkcəsində ehtiyat. Yəni ehtiyat olaraq alırıq bu duaları, yığırıq xurcunumuza, nə vaxtsa bir Allah eləməsin, nə isə bir şərə düşəndə o bizə köməkli eləyir. Düzdür, ana? İnşallah kömək olar, Allah qoysa. Ay, sağ ol. Ay, sağ ol. Ana, bu indi həsir var, ha? Həsir, ay, sağ ol. Bu həsiri düzəldirsən, artıq deyirsən ki, uşaqlıq yaşlarımdan, yəni uşaqlıq vaxtlarımdandır, bu həsirlə, həsir toxumayla məşğulam. Bəs yaxşı, çəkdiyin əziyyətin bəhrəsini görə bilirsənmi? Allahın köməklə görürəm, bəli. Biçib gətiririk, saxlayırıq, zəhmətlə, şükür Allah. Ailə, bala, uşaq, böyük, hamı, nəvə, nəticə. Deməli, gəldi bu yerə, bu bizim bəhrəmiz oldu da. Elə döyür, yəni. Allah sizin də canınızı sağ eləsin. Amin. Bu halal zəhmətlə çörək yiyirsən deyə, sənin üzün o qədər nurludur ki, həqiqətən deyirəm, nurludur. Hələ bir kameraya bax. Hələ bax bir kameraya, kameraya bax hələ bir. Hələ bir bax da, bırax bunu. Bax. Görsən mi, Bəxtiyar? Belə anaları tapmaq, anaları tapmaq və onların xeyir duasını almaq. Nə bilim? Bax, bu fani dünyada nadir hallar olar ki, belə analar tapasan. Həyatda neynim demiyorsunuz. Mənim balalarım da sizin içəriniz olmaq şərtidir. Amin, amin inşallah. Ana, bu həsir toxuma var, ha? Bu həsir toxuma sizdən sonra evinizdən gedir söhbət. Ocağınızda, evinizdə kimsə davam elətdirəcəkmi, yoxsa ancaq elə siz, vəssalam? Valla, əzabı çoxdur, gəlinlərə qıymıram. Deməli, əm gəlinlər eləsə, dalı davamı olur. Allah ailələrinə çörək versin, amin. Heç bunun dalı da getməsinlər. Mənim arzum budur. Deyirsən, əziyyətlidir. Bəli, qızlar da indi baxır da, gedən yerində olmasa, gedən bizim kənd gedir də, ayrı yerdə gedən yoxdur. Deməli, qızların da gedən yeri olmasa, deməli, o da olmur. Bunun zəhməti çoxdur. Heç qızdan, gəlindən belə bir təklif gəlibmi ki, ay nübarana, bizə də öyrət, bəlkə nə vaxtsa bədə düşəndə bizim də əlimizdən bu sənət tutsun. Elə hamı bir-birindən baxır, öyrənir. Bilirlər də yəni? Bəli, bilirlər, çox yedir. Cavanlar da bilir. İndi kim imkanı olmur gedir, amma imkanı olan şükür Allah getmir. Allah həmişə hamısının imkanını eləsin ki, çox da keçmiş ənənədə, amma əzabı çoxdur. Amma sən öyrəşmirsən. Mən öyrəşmişəm mən, bəli, öyrəşmişəm. Çünki əvvəldən öyrəşmişəm. Yaxşı. Ana, bir dənə də sual verim sənə, səni çox incitmək istəmirəm. Sonra işində ol, Allah çörəkli eləsin, işi üzə avand eləsin. Yox, narahat olma. Ay, sağ ol. 58 dedin də yaş. Bəli. Masallıdansız. Bəli, masallı. Bu masallı var, ha? Bəli. Bu gözəl diyar var, vətəniniz. Bu masallı nəyi ilə qürrələnir? Nəyi var masallının ki, desin ki, masallı, siz, bax, nümarana, deyirsiniz ki, mən... Belə bir şeyləri var.
Öyle çayları var. Necə deyim? İndi hər yerin özünün gücü çatanı da. Kimisi malla, qarı ilə dolanır da. O malqara hər yerdə var da, indi sözün açıq. Amma masalda nə var ki, baxırsınız deyirsiniz, qürrələnirsiniz ki, nə yaxşı bu masalda da var. Masalda nə deyim, nəyin deyim, hansını deyim, bilmirəm. Deyirsiniz, o qədər şey var ki. O qədər var ki. Amma nə var belə nümunəvi var, göz mıncığı? Hə? Nə bilim, vallahi. Bilmirsən? Bilməyəm odur ki. Ya da xatırlamırsan? Hansın deyim, o qədər var ki. Masallıda məsələn, nehrə cücəldirlər, görsədirlər televizorda da, nə biləm, çox işlərlə məşğul olurlar, hamı çayla, filanla, hər yerdə var da bunlar. Məşğul olurlar. İndi masallıda nə var, nə yox, hamısını mən çəkməyə çalışıram. Bir də bura yolum düşər, düşməz, bilmirəm. Düşər Allah qoysa inşallah. Həmişə elə siz gəlin, gəlin həyətləri, bağları, nəyiniz var, qurbandır. Ay, sağ ol. Deyirəm ki, çox şey tapmaq olar həyatda. Çox şey tapmaq olar. Amma gəzirik, dolanırıq vətəndə, Azərbaycanda. O fərqli guşələrini, torpağını, elini, obasını gəzirik. Amma sənin kimi analar ola bilər ki, nə vaxtsa bizim qarşımıza çıxmaya. Bir dənə əli ver mənə, səni öpüm gedim. Allah canı salamət eləsin. Sağ ol. Sağ ol. Mənim balamsan. Sağ ol. Allah işinizə artıq versin. Sağ olun. Hələ indiyədək dünyanın heç bir yerində hazırlanmayan, analoqu olmayan, hündürlüyü 3 metrə çatacaq bir küp tapdıq ki, Masallıda onu da bir oğul öz fantaziyası və əllərinin qabarı ilə hazırlayıb. Deyilənə görə, Azərbaycandan tutmuş Ursiyyətə qədər çox yerdən ona sifarişlər gəlir. O da sağ olsun, vətənimizin adını təbii ki, bacardığı kimi tanıtmağa çalışır. Nə deyim, valla, var olsun belə oğullar. Hörmətli tamaşaçılar, Lənkəranda xatırlayırsınızsa, Separedidə yenə dulusçuluq sənətinin və onun ustalarının və şəhərdinin şahidi olmuşduq. Hal-hazırda Masallıda Ərkivan qəsəbəsində yenə də bu, necə deyərlər, qədim sənəti davam elətdirən bir ailə. Silsiləvi olaraq yenə də 21-ci əsrə bu dulusçuluq sənəti gəlib çatıb və sualım var. Bax, bunu da ortaya çıxardır. Masallıda nə var, nə yox? Ərkivan qəsəbəsində sən demə dulusçuluq sənətini yenə davam elətdirən ata və oğul vardır. Salam əleyküm. Əleyküm səlam. Nə tərsiz? Yaxşı. Yaxşısız mı? Bəli. Belə deyənin qoy tamaşaçılar da sizi görsünlər, bilsinlər, tanısınlar. Adınız? Adım Ramiz Şirioğlu. Ramiz, bəli, usta. Usta Ramiz. Neçə ildir ustasız? Bir olar da 40 ildir. 40 ildir ustasız? Bəli. Dulusçuluqla məşğulsuz? Peşəm başqa olub, sonra dulusçuluqla məşğul. Nə olmuşuz peşə olaraq? Mən inşaatçı olmuşam, fakültəni bitirmişəm. Həm də ki, bu dulusçuluq sənəti bizim ata-baba sənətimizdir, bunu davam edirik. Sizə atanızdan gəlib? Bəli, atam mənə öyrədib ustalığı. Deyib gələcəkdə ola bilər, lazım olar, öyrəcəm bu sənət. Nə yaxşı öyrənmişsiniz ha? Mən də öyrənmişəm ki, gələcəkdə lazım olar, öyrənmişəm. Çıxır mı nəsə bir şey? Söhbət maddiyyatdan gedir, yəni o tətmin ola bilirsinizmi düzəltdiyiniz, əziyyət çəkdiyiniz işlərdən? Bilərsən, indi bu çoxalıb ona görə ki, indi insanlar bilir ki, bunun sağlamlığın. Məsələn, dəmir qab, alüminium qablarda hazırlanan xorəklərlə, saxsı qabda hazırlanan xorəklərdə 100% fərq var. Hər tamində, həm də keyfiyyətində. Ona görə ki, indi saxsı qabdan çox istifadə edirlər xorəklərin hazırlanmasında. Sonra bağ evlərində gül əkmək, gül qabları, sonra başqa növlü. Əvvəllər belə qablar olmayıb, belə gül, bu formada qablar olmayıb. Hə, sonradan bunu, bu, belə hər növ qabları öyrənib Zöhrəb. Zöhrəb? Bəli, usta Zöhrəb. Usta Zöhrəb yoxsa şəhər Zöhrəb? Yox, indi əvvəl şəhərdə olub, indi daha ustad da. Amma, valla usta, baş usta. Bəli. Mən deyirəm ki, Allah gecindən versin, əsl baş usta dünyasını dəyişəndən sonra bəli. Şəhərd usta ola bilər. Olar, bəli. Elə şəhərdlər var, ustanı da üstünləyir. Yaxşı usta olur şəhərdlər. Zöhrəb indi necədir? Zöhrəb Respublikada məşhur ustadır. Sən Allah. Valla, bütün Bakı onu tanıyır. Gündəliyində 5 var? Var, 5 var. Əgər 5-dən də yuxarıda qiyməti olsaydı, verərdilər ona.
Valla. İndi orta məktəblərdə 10 da qoyurlar. Yo, indi təzə tayı bilmirəm, 70-də 5 idi. Deyirsiniz, dədə baba 5 görmüş. Ya 5 görmüşük də biz. Forməsinə ya... bax. Zöhrəb usta, yorulmayasınız. Sağ olun. Biraz canlı danışın. Bax, bu işləri görən adam gərək, nə bilim, bu palçıqdan əgər gül qabı yox, ha, adam da düzəldə bilərsiniz. Mənə elə gəlir ki, çünki o xarici görünüşünü ala bilərsiniz. Neçə ildir atanızı öyrənmişsiniz və davam edirsiniz? Mən 20 ilə yaxındır bu işlə məşğulam. Bəli, 13-14 yaşımdan bu işlə məşğulam. Elə davam da edirəm. Biraz müasirləşdirmişəm bu işi. Qabaqlar belə bir işləri yox idi. İndi biraz müasirləşdirmişəm. Ancaq səhənglər vardı, ondan sonra nehrələr vardı. Ha? Qablar var idi. İndi dünyada nə istəyirsən, mən onu hazırlaya bilirəm. Bax, indi bu düzəltdiyiniz nədir? Bu gül qablardır. Gül qabı? Bəli, gül. Bunu sizə sifariş verirlər, yoxsa ümumiyyətlə siz deyirsiniz ki, hər hansı bir ehtiyac olar, satarıq, pul qazanarıq, nətəri? Sifariş də olur, belə də düzəldirəm. Sifarişlər də olur, zakaslar deyək də, zakas da olur. Amma belə də düzəldirəm, hazırlayıram, gələn boş qayıtmaz. Bax, baş üstə dedi ki, yəni atanız dedi ki, mənim oğlum Respublikada tanınır. Bu nə ilə bağlıdır? Yəni, o sözün dalında durmaq üçün gərək biraz belə o deyirlər, dilim varsa dil çəyində olsun mənasında. Yəni, Respublikada necə? Sizə başqa rayonlardan, şəhərlərdən də sifarişlər gəlir? Bəli, dəcə Rusiyanın özündən də. Moskvadan, Leningraddan, Sankt-Peterburqdan, bütün Rusiyadan da sifarişlər gəlir. Nə edirlər, balam, necə soraqlaşırlar? İnternetdə adresiniz var, necə? Yox, hələ internetdə adresim yoxdur, amma belə soraqlaşıb tapırlar. Usta, mən biraz əvvəl içəri girəndə, yəni biraz daha əl işləri ilə tanış olanda, içəridə böyük bir küp gördüm. Bəli. O küpü bəlkə bizə tanıtdırasınız, tamaşaçılar da izləsin. O küp, mən elə bilirəm ki, heç dünyanın belə heç bir yerində olmayan küpdür. Çünki böyüklüyünə görə. Maraqlansız baxa bilərsiniz. Gedək. Gedək. Usta, gəlin, qoyun bütün dünya sizin əl işinizi izləsin. Görsünlər ki, Azərbaycanda, xüsusilə Masallıda, gəlin, yanıma gəlin, xahiş edirəm. Bu da 4 yaşını da? Yox, bu qardaşınızın uşağıdır. Bu da? Bu da örgənəcək sənəti. Qanır nəsə bir şey? Hə, örgədəcəkdir onu. Hə, inşallah. Sənət də qoy örgənsin. Siz yoxsa Zöhrəb usta? Zöhrəb örgədərdi onu. Zöhrəb örgədər, təbii ki. Hörmətli tamaşaçılar, görürsünüz, dünyada ən böyük küp Ərkivan qəsəbəsində hazırlanır. Bunun neçə metr boyu olacaq? 3 metr olacaq. 3 metr olacaq? Bəli. Ooo, bunu mən separatidə soruşdum nehrə düzəldən o ustaya. Adı da yadımdan çıxıb. Buradan salam göndərirəm ona. Dedim ki, balam, bu nehrə bu boydadır. Bunu necə düzəldirsiniz? Bunu belə düzəltməklə deyil. Bunun içi var. İçini necə oyursunuz? Dedi ki, birimiz fırladırıq. O birimiz də yuxarıdan oyuruq. Bunu kim düzəldib? Onda o düzəldib. Sizə düzəldib, quraşdı. Gəl bura usta, gəl, gəl. Usta deməyim, könlünə deyəm. Şəhid. Zöhrəb usta, bunu necə düzəldinsən? Bunu hissə-hissə düzəltmişəm. Bunun bu hissəsi çaxda hazırlanır. Bu tədricən yavaş-yavaş düzəldicə birləşdirir. Bunu belə deyək də, hansısa məharətinizi göstərmək üçün düzəltmişsiniz də. Bəli, bəli. Sırf reklam xarakterli ki, balam, bu heç bir yerdə, ümumiyyətlə dünyada görünməyən bir şeydir ki, biz bunu ata, oğul, Ərkivan qəsəbəsində... Çalışmışıq ki, belə bir şey hazırlayaq ki, dünyada, desinlər ki, Azərbaycanda belə bir küp hazırlanır. Özəm, mən maraqlanmışam, Gürcüstanda da olan küpün rəzmi ölçüsünü bilmişəm, örgənmişəm. Məsələn, başqa ölkədə, məsələn, Türkiyədə, başqa ölkədə görmüşəm. Amma bu böylə, bu ölçüdə hələ küp olmuyor. Dünyada. Sizcə? Əgərsə varsa, qoy mətbuata versinlər ki, belə bir küp var. Biz də bunu ilk olaraq Xəzər televiziyasında, sualım var da bunu cəmada nümayiş etdirdik. Nəinki Azərbaycanda, bütün dünyaya. Həm xalqımız bilsin, həm bütün dünya bilsin ki, Azərbaycanda belə sənətkarlar var. Siz də dünyada o kim ki, belə deyək də, öz məharətini göstərir ki, filan şey düzəltdim, feşman şey düzəltdim.
acıqca bunu düzəltmişsiniz. Bəli, düzəltmişik. Əgər bacaran varsa bu böyükdə bu ölçüdə gəlsin, hazırlasın, biz görsün, Ərkivana gəlsin, bizdən öyrənsin. Halal. Azərbaycandan öyrənsin. Halal. Azərbaycan. Kimə halaldır? Sizə yoxsa Zöhrəbə? Elə Zöhrəbə. Sizə də. Bəli. Yaxşı usta. Belə bir sual da verim sizə. Sonra tamamlayaq. Masallıdan siz neçə yaşınız var? 63 yaşım var. 63 yaşınız var. Allah xeyirli ömür nəsib eləsin. Masallı var ha? Bəli. Masallı nə ilə qürrələnir? İnsanları ilə. O insan hər yerdə var. Xeyirxah insanları ilə, qonaqpərəstliyi ilə. Sonra? Ondan sonra çörək verməyi ilə. Sonra? Ona qarşılamağı ilə, hər bir şey ilə. İndi bu hər diyarda, hər bütün üçlü hər diyarda var da, bu masallıya xas olan bir şey deyil. Amma mən masallıya xas olan bir şey istəyirəm ki, masallı deyir ki, bax bizim bu şeyimiz var, qürrələnirik. Məsələn, masalda gəlsin, bütün qapılar açıqdır. Bir dənə onlarda kilit ola bilməz. Qapılar hamı açıqdır, qonaqlar üçün. Siz də qürrələnirsiniz. Bəli, biz də bundan şərəf duyuruq. Kişi kimi. Bəli. Ağab olsun. Hörmətli tamaşaçılar, gördünüz də Ərkivan qəsəbəsində dulusçuluq sənəti və hardasa bunun hələ ağız forması, yəni tam olaraq formalaşmayıb, hələ bu bir neçə günə olar Zöhrəb usta? 3 günə hazırlıq. 3 günə, 3 günə hardasa 3 metr olacaq. Bəli. 3 günə 3 metr bu küp hazır olacaq. Daha bunun içinə kimi qoyarlar, kimi qoymazlar, o vaxtı küp qəbirlər olardı Alban mədəniyyətində. İndi İnşallah xeyirli işlərə xərclənər ya da burada bir muzey kimi saxlanılar, bir eksponat kimi ki, olan burada adınız nə idi? Ramiz. Ramiz ustanın və oğlu Zöhrəb ustanın əl işidir. Ərkivan qəsəbəsində masallı səyahəti davam edir. Çəkdi Bəxtiyar, danışdı Səbuh. Yolunu masallıdan salan Səbuhi təqdim edir. Məşhur sandıq ustasının məharəti. Qədim Hacı Mirağa hamamının tarixi. 86 yaşlı gənc ata. Balıqçılara qoşulan Səbuhinin balıq tutma fərasəti. Birazdan. Bizim masallıda sənətkar axtarışımız davam edir. Az gedib, çox gedib, dərə təpə düz gedib bir sandıq düzəldən kişinin ocağına çatdıq. Necə deyərlər? Açdıq sandığı, tökdük pambığı. Salam əleyküm, ay usta. Salam əleyküm. Necəsiniz? Nə var, nə yox? Sağ olun, sağ olun. Lənkəranda biz çəkmişdik, bilməm hansı kənd idi, unutmuşam. Orada beşik düzəldirdilər. Sizin əl işiniz var, beşik də var. Amma əsas sandıq üzərində işləyirsiniz. Bəli, bəli. Və bura nə kənd idi? Ərkivan qəsəbəsi. Ərkivan kəndində, Ərkivan qəsəbəsində siz məşhursunuz. Bəli. Ona görə də ünvan aldıq, gəldik. Tanıdın özünüzü zəhmət olmasa. Xoş gəlibsiniz, Əbu müəllim. Sağ olun, xoş gününüz olsun. Mən Ərkivan qəsəbəsində böyümüşəm, boya başa çatmışam. Bu sənətlə daha doğrusu yaşamışam. Məşhurlaşmısınız? Məşhurlaşmışam, Ərkivanda. Bəli. Yaxşı, Xəzər televiziyasında sualım var, ilk dəfədir sizi çəkir. Bəli. Və belə bir ünvanla gəldik ki, qədim adət-ənənələrdir bizim bu hansı ki, bir dənəsi də sandıqdır. Bəli. O sandıq adətini siz yaşadırsınız. Bəli. Amma indi bax, mən görürəm arxada bu çox balaca bir. Bəxtiyar görürsənmi? Balacadır bu. Amma görmüşük anamızın, çox uzağa getməyək, anamızın. Biraz da uzağa getsək nənəmizin. Sandıqları yekə olub. Amma niyə indi sandıqlar balacalanıb? İndi daha doğrusu, cəmat ən incə, ən zərif, ən kiçik sandığı sevirlər. Qədim vaxtı əşyalar yığmaq üçün şifoner yox idi, bufet yox idi, stenka yox idi. İndi çox əşyaları onun içinə yığırlar, amma sandığa az ehtiyac var. Amma cehizli üçün, gəlini cehizin ən görkəmli eləmək üçün sandıqdan istifadə edir.
Aydındır. Yaxşı, bəs belə deyək, sizə sandığı sifariş verəndə telefonla sifariş verirlər ki, Əli Hüseyin usta bizə filan ölçüdə sandıq, yoxsa nə deyirlər? Özləri axtarıb gəlirlər. Elə vaxt heç özümü tanımırlar, gəlirlər Əli Hüseyin müəllimin evi hanı. Ona sandıq. Ərkivandan yoxsa ümumiyyətlə Masallıdan? Gəncədən gələnlər olur, Qubadan gələnlər olur. Aha. Uzaq rayondan gələnlər çoxdur. Sandıq sifariş verməyə. Əli Hüseyin usta, neçə ildir sandıq düzəldirsiniz? Mən daha doğrusu 7 yaşımdan. Onda atanızdan öyrənmisiniz? Atamdan öyrənmişəm. Atam da öz atasından öyrənib. Qədim deməli bu sənəti yaşadanlardan biri idi, mənim atam olub. 98 il ömür eləyib. Bəs siz yaxşı oğlanlarınızı öyrədirsiniz? Uşaqlarımın da hamısının, 4 oğlum var, Allah hamımızın evladının canını salamat eləsin. Hamısına öyrətmişəm. Hamısı da bu sənəti mükəmməl öyrənib və davam etdirirlər. Demirlər ki, çəkil kənara. Qəti bu söz demirlər. Sizə? Yenə mənə ehtiyacları var. Nəyisə öyrənmək istəyirlər. Yaxşı. Elə bir məqama gəldik ki, əslində bu mənim soruşmaq istədiyim bir xüsusdur. Ustalar görmüşük, ümumiyyətlə müəllimlər, mürşidlər görmüşük ki, tələbəsinə hansısa bir xüsusu əsir öyrədirlər. Səbu müəllim, o mənim xarakterimdə yoxdur. Ki, usta həmişə ustalığını göstərsin. Ehtiyacı olsun yəni. Mənim özümün də hələ də ehtiyacım var. Bu sənətin sirrini öyrənmək üçün yeni axtarışdayam, yeni incəliklər öyrənim mən. Öyrənim və öyrədim. Heç bir özüm üçün gizli saxlamıyorum. Yaxşı, belə deyək. Deyək ki, Ərkivanda sizdən başqa sandıq düzəldən varmı? Bəli, var. Kimdir? Qonşularımdan usta Kazım var. Sonra, kimi deyim, Səhvər var. Yəni, barmaq sayısını keçməz. 7-8 nəfər var. 7-8 nəfər, bəli, barmaq sayısını keçməz. Onlar siz deyəndə sənətə əməl onunla yaşamırlar. Amma siz yaşayırsınız. Sənətlə yaşayan mənəm, bəli, çox yaşayan, bundan fəxr edilmə özdə. Bəs yaxşı, mən hər bir sənətkara soruşmuşam, bax bu haqq hesabı və sualı vermişəm ki, elədiyiniz sənət ki var, gördüyünüz bu sənət, yaşatdırdığınız bu sənət, necə dolana bilirsinizmi? Bu sənətimdən laf əla dolanıram. Vəziyyətimdə mən sənətim çox yaxşıdır, çox yaxşı. Yəni demirsiniz ki, əşi, bu sənət də ki, daha məni bitərir. Heç inciməmişəm. Evladlarıma da nəsiyyətim bu olub ki, bu sənəti yaşadım, bu insanı yaşadar. Hara gəlsə bir çəkiz, bir müsmar, bir müşar. Yaşadacaqsan. Sandıq dəbdən düşsə nə olacaq bəs? Sandıq heç dəbdən düşməz. Çünki bu ata-babadan qalmadı, yenə də davam edəcək. Unutmarıq. Heç vaxt ola bilməz. Çünki ata-babadan qalma sənət, el sənətidir bu. Belə deyək, 21-ci əsr, sonra gəldi 22-ci əsr, Ərkivan tamamilə müasirləşdi, modern bir qəsəbəyə çevrildi, sandıq yaddan çıxdı. Sandıq yaddan çıxmaq təkmilləşər. Nətəri? Bir balaca bunun zərifliyinə baxarlar, incəliyinə baxarlar, bunun çəkilişinə, şəkilinə, necə deyərlər. Müasir modada. Uzaqdan idarə oluna bilər sandıq. Bas açılsın. Ola bilməz. Ola bilməz. Onda sandıq olmaz. Onun dadı olmaz. Bu xalq sənəti kompüterdən işləməz. Yaxşı. Əli Hüseyin usta. Bax, görürük ki, bunlar hamısı sizin əl işinizdir. Dənə-dənə, həm də sizin rəssamlığınız da var. Yəni, bu sözləri hamısını siz yazırsınız. Bəxtiyar, görə bilirsən mi bunu? Allah xeyir versin. Bir dənə var idi, yaxşı. Ondan da yaxşısı var. Aşağıda o. Sifariş veriblər, düzəltmişəm onu, sərgi yaparacaqlar bu yaxında. Hanı o, gətirin, xayiş edirəm, o sandığı gətirin. Apardılar, götürdülər. Görsünüz mü? Maşallah, usta ustalığından bilinir və bu yerdə qalmır, satılır. Ənənəvi sualımıza bələdsiz. Bəli. Bizim suallar necədir? Sizin suallar, laf könlə yatasıdır, əladır, xoşa gəlimlidir. Çox adam deyir ki, iynəliyirsən. Yox, yox, laf yaxşıdır, səbuk məllim. Çox əladır. Maşallah. Belə bir sualım var. Masallıdansız. Doğma, böyümə, buranın övladısız, buranın yetirməsisiz. Elə bir sual verəcəm ki, masallını tanıdın. Təbliğat eləyin masallı haqqında. Masallı nə ilə qürrələnir? Masallı öz zəhmət sevər xalqı ilə fəxr eləyir. Sonra? Ondan sonra... Sayın, bir neçə dənə sayın. Cəmaat baxır. Masalını tanımırıq, məsəl üçün. Elə bir cavab verin ki, cəmaat desin ki, haa, masalı bu xüsuslar var və masalı bununla fəxr edir, qürrələnir.
Masalda müəllim nə lazımsa hər şey var masalda. Hər şey var. Hər şey var. Bu astarıya döndü axı. Bu hər şey masalda var. Hörmətli tamaşaçılar, xatırladım ki, sandıq ustası Ərkivan qəsəbəsində söhbət masallıdan gedir. Təbii ki, bizim suallar bilirsiniz ki, göydən düşmə olur. Heç bir hazırlıq olmadan biz Əli Hüseyin ustaya bu sualı verdik. Vallahi dedi, o qədər şey var ki, masallıda sayacaq, amma astaranın bənzəri olmasın, masallıda hər şey var və masallı qürrələnir, amma nəyi ilə biz bunu araşdıracaq? Əli Hüseyin usta, sağ olun, var olun. Əliniz həmişə tutarlı olsun, əsas çəkişdir, mıxdır, əliniz heç vaxt titrəməsin. Çörəyiniz bol olsun, xalq içində, millət içində seviləsiniz. Allah sizi də xalqla həmişə bir eləsin, həmişə xalqla təmasda olasınız. Xalqı el içində tanıtıransınız. Valla, sağ olun. Sağ olun, sağ olun. Təmizlik imandandır. Biz hara getdiksə, bəlli bir iman əhli olaraq hamam axtardıq. Yanlış anlamayın ha, hamam deyəndə yerli cəmaatın qədimdən bəri abidə kimi qoruyub saxladığı o qədimi hamamları nəzərdə tuturuq. Sağ olsun masallılar da, Hacı Mirağanın tikdirdiyi qədim bir hamamı həm abidə kimi qoruyur, həm də istifadə edirlər. Hörmətli tamaşaçılar, Masallıda, Boradigah qəsəbəsində görürsünüz, yaxşı deyiblər ki, hamamın içində və içində və çölündə necə deyərlər, yaz, yay, qış, bahar, amma hal-hazırda bir isti var bu hamamda, qədim bir hamamda, Boradigah qəsəbəsində. Təbii ki, 1800-1850-ci illər arasında Hacı Mirağa tərəfindən inşa olunmuş və həqiqətən də qədimliyi indiyənə qədər 21-ci əsrə qədər saxlanılan bir İslam mədəniyyətinin tarixi bir abidəsi və Azərbaycan xalqının, yenə də deyərlər, mədəniyyəti bax burada əks olunub ki, həqiqətən də bu xalq, bu millət ta indiyənə qədər öz tarixi abidəsini qoruyub, saxlayır. Biraz sonra burada hal-hazırda elə bir isti var ki, o kürəni də biz sizə göstərməyə çalışacağıq. Hamısı bir əl işi, bir mühəndislik, amma qədim. Qədim, qədim, yenə də qədim. Hörmətli tamaşaçılar, bu da hamamın arxa hissəsində olan, hamamı, belə deyək də, qızdıran 1800-1850-ci illər arasında təbii ki, artıq bir əl işidir bu kürə. Bəxtiyar, gəlirsən mi? Gəl qardaşım, əli ver mənə. Aşağı. Burada mən girməyə çalışacağım içəri. Göstərə bilirsən Bəxtiyar? Hə? Bax, bu da hörmətli tamaşaçılar. Hamamın kürəsi arxa hissəsində yerləşir. Yenə də deyirəm, Masallıda, Boradigah qəsəbəsində elə Boradigahlı olan, Masallıda, Boradigahdan olan Hacı Mirağa tərəfindən 1800-1850-ci illər arasında inşa olunmuş Boradigah hamamı. Hətta Boradigah hamamı da deyirlər, mərhum Hacının adına da verilib bu hamam Hacı Mirağa hamamı. Deyirəm, hörmətli tamaşaçılar, nə vaxtsa bizim də çəkib sizə göstərdiklərimiz ümumiyyətlə xalqa, millətə yararı toxunacaqsa, biz də həyatdan göz açıq getmərik.
Necə ki, Masallıdan boradigahlı olan bu kənddə böyüyüb boya başa çatan Hacı Mirağa, necə ki 1800-1850-ci illər arasında bu hamamı inşa etdi və hələ də bu əsrə gəlib çatan və bu kəndin cəmatı bu hamamdan istifadə edirlər və onun arxasınca rəhmət oxuyurlar. Bizim də çəkib göstərdiklərimiz nə vaxtsa bir əsər kimi qalacaqsa, bizim də bu dünyadan gözümüz açıq getməz. Nə bəxtiyarın, nə də mənim. Və salam, biz çünki bu xalq üçün, bu millət üçün çalışırıq, göstəririk nə var, nə yox bu vətəndə, bu eldə, bu obada. Hələ ki, masallı səyahəti davam edir. Sualın varı, izləyin. Bəlkə bu da bir möcüzədir. Nə bilim, valla. Ancaq onu deyə bilərəm ki, qoca, gənc atanı görmək istəyənlər üst tutub masallıya gələ bilərlər. Çünki 86 yaşlı əzizəli kişinin qucağındakı yaş yarımlıq övladı ilə görmək hamı üçün maraqlı olardı. Sağ əli övlad həsrətində olanların başına olsun. Gözləyməsin sənə, ay əzizəli kişi, bugündən belə də səni oğullu uşaqlı görək. Maşallah. Hörmətli tamaşaçılar, qismət olsa masallıda nə var, nə yox, hamısını çəkməyə çalışacağıq. Əsas amma istəyirik ki, kimdənsə belə oturub həm söhbət olaq, həm də şirin söhbət olsun. Bizim üçün də maraqlıdır, sizin üçün də maraqlıdır. Amma indi söhbət edəcəyimiz insan elə bir insandır ki, nə az, nə çox. Bunu istəyirsiniz deməyim, biraz sonra görüşəcəyəm və daha da yaxından tanıyacaqsınız ki, nə var, nə yox, Ərkivan qəsəbəsindəyik. Yəni, söhbət masallıdan gedir. Yolunu masallıdan salan Səbuhi təqdim edir. 86 yaşlı gənc ata. Balıqçılara qoşulan Səbuhinin balıq tutma fərasəti. Birazdan. Salam, mələküm, ay dayı. Mələküm, əsəlam. Necəsiniz? Yaxşı, sağ ol. Yaxşı olasınız inşallah. Nətərdir vəziyyət masallıda? Yaxşıdır. Bəs sizin vəziyyət? Mənim vəziyyətim nəcür deyim, vallahi. Şükürlüdür. Mənim vəziyyətim biraz dırnaq arasındadır. Dırnaq arası. Eybi yoxdur, söhbət eləyərik, düzələr, kefiz açılar inşallah. Olar, olmaz. Olar. İnşallah. Öyrənək sizin adınızı. Adınız nədir? Əziz Əli. Əziz Əli kişi. Bəli. Əzizəli kişi, neçə yaş var? 86. 86? Bəli. 85-i keçmişsiniz? Keçmişik. Necə sübut eləyə bilərsiniz? Dokument var da. Hani dokument, hani? Bu da məndə. Ver görün. Ver dokumenti bu, baxaq. Pasportdur da. Yox, o, hə, o bizim şəxsiyyət vəsiqəsi, hani? Burada, burada. Ver, ver. Hörmətli tamaşaçılar, İsmailov Əzəli Mirzə Bala oğlu. Düzdür, düzdür? Düzdür. Ay, sağ ol. Azərbaycan Masallı rayonu Ərkivan kənd, yəni də Ərkivan qəsəbəsi 1924. Bəxtiyar, bunu göstərə bilirsən, bax. Göstərə bilirsən, 1924 təvəllüd. Allah sənə xeyirli ömürlər qismət eləsin bugündən sonra da. Bəli. Amma sizin haqda soraq alanda təəccübləndik, həqiqətən təəccübləndik ki, 86 yaşlı kişinin, 86 yaşlı kişinin neçə yaşlı balası var? İl yarımdır. İl yarımdır. Öz məhsulunuzdur, maşallah, öz bağızdan. Bəli. Allah sağ eləsin. Adı nədir bunun? Əzizə. Əzizə bala. Bəli. Bu neçəncidir? Bu 12-ci uşaqdır. 12-ci. İkinci xanımdan birinci. Birinci.
Ama diğer hanım ne vakit rahmete gitti? 10 ildir gidip. 10 ildir rahmete gitti. Yani. Ondan neçə evlat vardı? 11 tane. 11 tane. 4 oğlum var, 7 kızım. Maşallah. Kızlar bəs... köçüb ərdədir, oğlanlar da evlidir. İkinci evlilik neçə ildir oldu? Neçə il bundan qabaq? İkinci evlilik 3 ildir. 3 ildir. Üç ildə də bax bu bala dünyaya gəlir. Bəli, bəli. Maşallah, maşallah. Sən danışa bilirsən? Hə? Əzizə? Yox, dili yox. Ay Əzizə. Danışa bilmir. Hələ bir mızılda görüm. Bunun gözəlliyinə bax, Bəxtiyar. Allah bu əzizəli kişinin sağ əlini o övlad həsrətində olan kişilərin, anaların təpəsində olsun. Olsun, olmasın. Olsun. Olsun inşallah. Ay Əzizəli dayı. Bəli. Bəlin şirin. Bu masallıda doğulmuşsan, boya başı çatmışsan. Bəli. Bu 86 yaşda. Bəli. 13-cü övlad. Bəli. Və 1 yaş yarım. Bəli. Bu balanın sahibi olmaq bu yaşda necə bir histir? Mən üçün laf yaxşıdır. Nə təri yəni? Laf sevirəm belən ki, övladım da olub, övladım da da. Yaxşıdır. İstəyirəm. Ləzzət eləyir hə sənə bəli, bu yaşda? Bəli, bəli, bəli. İstəyirəm də, ürəyim istəyir. Bugündən sonra da bir 4 dənə, 5 dənə olsa nə qararsan? Bugündən sonra 4 dənə, 5 dənə istərəm olsun. Hə. Ancaq mənə maniçilik eləyənlər var burada. Hə. Mərdi məzarlar var. Sənə paxıllıq eləyirlər. Bəli, bəli, eləyir. Amma sən öz kişiliyini qoy ortaya. Dinən ki, mənlə heç kim bacara bilməz də. İndiyəcəm bacara bilməyiblər. Aha. İndi qocalmışam, bəlkə bacardılar. Belimi bükmək istəyirlər. Hə. Mən belim yerə dəyməyib. Maşallah, maşallah. Belin yerə dəyməyib ki, maşallah 86 yaşında. Çox istoriyalar çıxardıblar. İstərsən nələr çıxardıblar, bu həyatdə onları deyim sənə. Yox, onu sonra deyərsən. Onu sonra deyərsən. Qoy şirin söhbətimizi eləyək. Bu... Eləyək. Eləyək mi? Bəli. Öp bir dənə onu görüm hələ. Bu indi... İxtiyar sənindir. Bu indi böyəndə sənə baba deyəcək yoxsa ata? Bu... Ata da deyər, baba da deyər, nə deyir desin də. Valla, maşallah, maşallah. Nə deyir desin də. Örmətli tamaşaçılar, ümumiyyətlə, yaşlı insanlar çəkəndə, hansısa məsələn, lerikdə biz 140 yaşında kişi çəkdik, mən dəfələrlə maşallah dedim. Çünki tamaşaçılar da qoy maşallah desin. Hər şeydə ümumiyyətlə bir göz var, bir nəzər var, ondan sonra bir nəfəs var. Yəni, bu xalq arasında olan real halına çevrilən bir məsələdir. Xahiş edirəm, mənlə bərabər hamınız əzəli kişiyə bir maşallah deyin. Maşallah, valla halal olsun, maşallah. Çünki 86 yaşda, bax, xırda bir övlada sahib olmaq hər kişinin işi döyür. Bu da canıb torpaqlarının, xüsusilə masallının, bax, verdiyi bir tövfədir əzəli kişiyə və biz əzəli kişinin qonağıyıq. Biraz sonra da çayını içəcəyik və səyahatimizə davam edəcəyik. Amma bir sualımız var, əzizəli kişi. Nə deyirsən, mən qulluqda hazıram. Ay, sağ ol. Bax elə, papağıma quzu kəsərəm, ey səni. İnşallah, Allah qoysa. Təki biz də, bax, təki biz də. Bəli. İndi bəlkə papaq qoymayan kişilər də var, yəni papağı sevməyən ümumiyyətlə kişilər də var, amma əsl Azərbaycanlı papağı sevir. Bəli, bəli. Sevir. Çünki bəli. Papaq ayrıca bir simvoldur bizim üçün. Mən papağı severim. Bəli. Görürəm başındakindən. Hə, bundan başına da var. Deyirəm, bizə də qismət olsun. Hə. Mənə, mənə. Birinci mənə. Bəli, bəli. Sonra da Bəxtiyara. Sənə kimi papaq qoyaq. Hə. Həyat sürək. Bəli. Yanımızda, yörəmizdə də yaxşı belə, necə deyərlər, mehriban, saf, dili şirin dostlarımız olsun. Bəli. Amindir, hə? Amin, bəli, amin. Elə bir bəli, bəli sözünü öyrədiblər sənə. Yox, laf yaxşıdır. Amin de. Amin. Ay, sağ ol. Amin. İndi bana belə sualım var. Masallı var, ha? Bu masallı var, ha? Bəli. Ay, sağ ol. Bu masallı nə ilə qürrələnir? Olur. Bax, masallıdansız da, 86 yaşınız var. Bəli, masaldan əmin. Sizə görə masallı nə ilə qürrələnir? Nə var masallıda? Nə ilə fəxr eləyir masallı? Masallı yaxşı yerdir, yaxşı... təsərrüfat olan yerdir, meyvə olan yerdir, heyvan saxlayan yerdir, hər nə desin masallı var. Masallı yaxşı rəyonların biridir. Təbii ki, indi heyvandır, havadır filandır, bu hər yerdə var. Ha.
Amma hansısa bir xüsus var mı ki, masalı onunla qürurlənir, fəxr edir? Var mı? Vallahi bilmirəm da, mən nədir? Bilmirsiniz? Yox, Səbuhi gəldi göydən düşmə, sualda göydən düşmə. Düzdür mü? İndi biraz çətinlik çəkirsiniz də, biraz həyəcan var. Sonra kefin yaxşıdır. Həyəcan da yoxdur, kefim də yaxşıdır. Sən Allah. Vallahi. Həyəcan nədir? Maşallah, maşallah, yenə deyirəm. Mən üçün. Bu yaşda... Mən üçün çöl də bayır kimidir. Allah olsun. Bəlkə bizə bir xeyir dua eləyəsən. Sən kimi insanın xeyir duasını almaq bizim üçün, nə bilim, tapılmaz bir şeydir də. Allah sizə xeyir versin, amin. Yaşayasınız, övladınız olsun, boya başa çaxsasınız. Mən kimi sizə... Övladımız var, Allaha şükür. Olmayanlara dilə. Mən kimi sizə qocalığa, mən kimi rast gələsiniz. Ha, çətin. Gələr inşallah. Necə çətin? Nə varsa cənub bölgəsi yetişdirir. Əcdə daldı, yaş nədir gələ bundan sonra? Yaşın çoxu dalda qalır. Bax, Allah nəzərdən qorusun. Göz dəyməsin də sənə. Ailənə də göz dəyməsin, mehriban yaşayın. Mərd məzarlar da başından uzaq olsun. Sənin o yaxşı günü istəməyən nə olsun? Pis olsun, pis günə qalsın. Mən demədim ha. Mən dedim. Ay, sən deyirsən. Mən dedim. Ay, sağ ol. İndi bax, deyirəm ki, Allah eləyə, bir 10 il sonra gələn, gələsin inşallah. 96 yaşında. Gəlim görəm ki, balam, bu Əzizə kimi 5-6 dənə də var. Hani Allah bilər o qala. Qismətdir. İndi... Bəxtiyardır ki, bəxt talədir. Təklik çətindir. Ay, sağ ol. İnsan tək, bir var 50 adam ola, bir var tək 50-yə nə cavab verər? Ay, sağ ol. Ona görə təklik çətindir. Yaxşı. İkinci xanımın neçə yaşındadır? 40 yaşı var. 40 yaşı var, bəli. Maşallah. Hörmətli tamaşaçılar, Masallıda, Ərkivan qəsəbəsində biz ümumiyyətlə çox şey ortaya çıxardırıq Masallıda. Çalışırıq ki, Masallının nəyi var, nəyi yox, Masallı nəyi ilə qürrələnir. Əzəli şinəşirin bir söhbətimiz oldu. Amma təbii ki, biz yenə çay içib yolumuza davam edəcəyik. Həqiqətən də halal olsun. Yenə də maşallah sözünü unutmayın. Əzəli kişi var olsun, halal olsun. Əzəli kişinin bəzi problemləri var, bilən bilir. Bu kişiyə dəyməyin, toxunmayın. Çünki bu kişi yaşanacaq və yaşadılacaq çox şeyləri var. Həqiqətən də Allah balasını da saxlasın, ailəsini də mehriban eləsin həmişə. Və salam şüt tamam deyirik, amma hələ ki Masallı səyahəti davam edir. Bəlkə bəxtimizə bir qızıl balıq düşdü. Üç arzumuzu söylədik, niyyətimizə yetdik deyə yollandıq gölə. Balıq tutanlara qoşulub, bəxtiyarla bir yerdə qarmaq atdıq. Torumuza nə düşdü? Bax, bunu deməyəcəyəm. Masallının Xəlfələr kəndi, hörmətli tamaşaçılar və göl qırağında balıq tutanlar. Çörəkləri balıqdan çıxır, desə yalan olmaz. Salam eləküm, ay kişilər. Qarmaqlı olsun, nə deyirlər, qarmağız balıqlı olsun deyirlər. Salam eləküm. Elə deyirlər də usta, ha? Bəli, elə deyirlər. Nə deyirlər?
Qarmağız balıqlı olsun. Balıqlı olsun, ay sağ ol. Mən bunu Bakıda nə qəsəbəsi idi, sahil qəsəbəsində də balıq tutanlarla söhbət eləyəndə dedilər ki, bir oyun oynayanda deyirlər oyunçu aparsın. Bəli, balıqçıya da deyirlər ki, qırmağın balıqlı olsun. Ay sağ ol, amin. Adınız nədir? Rıza müəllim. Rıza müəllim. Balıq tutanlar Rıza müəllim deyirlər. Müəllim deyirlər yoxsa balıqçı deyirlər? Balıqçı deyirlər. Bu axşam çağı nə edirsiniz burada? Belə bir neçə dənə tutub evə gedəcəksiniz yoxsa necə? İstirahat eləyirik. Haa, bu bir hobidir. Bəli. Halaldır. Yoxsa belə tutum aparım bazarda satım haqqı hesabı yoxdur? Yox, yoxdur. İstirahat eləyirik. İstirahat eləyirsiniz. Bax, Axsaqqal da oradadır. Axsaqqal! Salam aleyküm, axşamınız xeyir. Sahilə tərəf gələ bilərsiniz. Hə, gəlin, görüm hələ bir, gəlin. Onlar gəlsinlər, mən də sizinlə biraz söhbət edeyim. Maşallah, bax, burada da hörmətli tamaşaçılar tutdu balıqlardan. 1, 2, 3. Sayarlar, bərəkəti qaçmaz. Qaçmaz inşallah. 1, 2, 3. Bəxtiyə, görürsən bunları? Bax. 1, 2, 3, 4, 5, 6, 7, 8. Maşallah. 10 olsun, 15 olsun, 20 olsun. Adınız nədir? Emin. Emin qardaş. Siz də dincəlirsiniz? Bəli. Hər axşam dincəlirsiniz belə? Yox, vaxt olduqca da. Hə, vaxt olduqca. Bəs vaxt olmayanda balığa? Öz işimizlə, sənətimizlə məşğul oluruq. Nə edirsiniz? Sənə müəllim mən. Aa, maşallah, valla maşallah. Can? İkimiz də müəllimdir, Rıza müəllimdir. Ona görə deyir, Rıza müəllim. Bəli. Halal olsun, Rıza müəllim. Tələbələriniz də, dərsiniz də, təhsiliniz də keyfiyyətli olsun inşallah. Axsaqqal, axşamınız xeyir olsun. Tilovunuz, qarmağınız balıqlı olsun. Mən indi ora minmək istəyirəm. O gördüm ortada gəzirdiniz. Gölün ortasında. Zəhmət olmasa bir canlı-canlı mən də sizlə bir balıq tutmağa şahid olardım. Olar? Hansı tərəfə olar? Amma mənə kömək eləyəsiniz, ha gərək. Yıxılaram. Sonra atam döyər məni. Oturmaq... Aa, bu nə da ki? Oturum üstündə. Hə. Özüm bu izə verim. Ay, sağ ol. Axşamınız xeyir. Hər vaxt xeyir. Necəsiniz? Sağ olun. Yaxşı olasınız inşallah. Adınız nədir? İmran. İmran usta, yoxsa... Elə həm ustaya, mən bələdə sədiriyəm. Həm də balıqçıyam. Ooo, çox gözəl, çox gözəl. Burada maşallah bu göl qırağında hamısı ziyalılar da. Bəli, bəli. Burada dincəlirsiniz. Bəli. Bu gölün adı nədir? Valla gölə ad qoymamışıq, elə belə Xəlfələr gölü. Xəlfələr kəndində Xəlfələr gölü. Bəli. Yaxşı. İmran müəllim. Bəli. Bəli, Üzşirin. Bu, indi kilo batmışsınız, yoxsa qırmağınız da yoxdur, görəm. Yox, tor atmışsınız. Tor. Gedək bəlkə torun yanına. Gedək. Bəxtiyar, gedirik torun yanına. Yoxlayıb gələcəyik, yaxşı? Gedir. Getmək yerə. Mən balığımı gətirir. Hə, sən balığı gətirərik, gözlə. Torumuz buradadır ki. Burada nə balıqlar olur bizə? Belə indi göstərəcəksiniz. Çəki var. Bizdə potabaş deyirlər, belamor var. Talastolov var. Sonra bu karas deyirik, ondan var. Ən dadlı balıq, hansı balıqdır buradan çıxan? Bu da çəki. Çəki balıqı. Bu yekə olur, yoxsa balıq... Aha, aha. Bəxtiyar, görürsən balıqı? Hə? Aç, aç, bu bitər olub torun içində bu yazıq. Su istidir. Odur, istəyə görə... Bir əsik qaldı torda, ucaz həkdən düşür. Bu indi nədir? Bu, buna biz talastolov deyirik. Nə? Talastolov. Talastolov? Bəli, yekə baş da deyirlər bizdə də, adi dildə desin. Talastolov da deyirlər. Bir de bunu yavaş-yavaş qoy o tərəfdən. Ha, bunu yavaş qoy. Dəliqanlı, sənin adın nədir? Bəllidir. Sən...
Ha bu papatiyi diyez ha bu. Tut. Tut sen Allah. Ha tut tut elimle. Neyge? Doğru. Sizin öğreşkenlisiniz de. Açılığa değmez. Es korkusu yoktu. Bəxtiyar. Sen burada olsan bu neçə metr dərinliyi var? Burada qədər dərin deyil. Metrə yarım iki metr. Korkusu yoktu. Baksak üzə bilərik. Üzə bilərik. Narahat olma. Korkusu yoktu. İndi biz hara qədər gedəcəyik belə? Buran müəllim. Siz indi tora baxa-baxa mənə sualıma bir dənə cavab verin. Əslində biz hər yeri gəzdikcə, dolandıqca bu nə çıxırsa qabağımıza, qarşımıza biz çəkməyə çalışırıq. Ondan əlavə sual da veririk. Bax indi həm müəllimsiz, həm bələdiyyə sədrisiz, maşallah. Ha. Çoxdan o müəllim çoxdur. Çoxdur ondan müəllim deyil. Bu da yekə başdı. Çəkin sən bu balığı. Oo! Maşallah, maşallah. Bunu satıb pul qazanmaq da olar, ha? Bəli. İmran müəllim. Bəli, şirin. Masallı var, ha? Ehtiyatlı olun. Yekə başı saxla. Ay, sağ olun. Bəxtiyar, üç dənə tutmuşuq hələ ki. İmran müəllim, masallı nə ilə qürrələnir sizcə? Masallı hər tərəfli bir dəqiqə nəşər deyim sizə. Abadlığı ilə, qonaqpərvərliyi ilə. Sonra? Çox da çəkmədə mən dərinə. Tutalla. Yox. Qonaq pərvərliyi var masalının. Halaldır, həqiqətən halaldır. Elə bir söz danışmıram ki, məhdudlar. Bax, həqiqətən mən bilirəm ki, masallı qonaq pərvərdir. Yəni, mən gəzdikcə, dolandıqca bunun şahidi oluram. Yəni, şişirtmirəm ha məsələni. Məndə nə var? Düzdür, yalan yoxdur. Həqiqətən də əvvəldə elə qonaq pərvər olur. İstəyir kətləri, istəyir rəyon özü. İndi nə ilə qürrələnir? Masallı bax, elə bir şey olsun ki, deyin ki, o heç yerdə olmasın, ancaq masallıda olsun, desin ki, masallıda bu var, biz fəxr edirik masallılı olaraq. Dəqiqə gedir. Çox çətin sual verdim. Suallarım olsa həmişə çətindir. Amma siz bir masallılısınız. Yəni bu elin obanın övladısınız. Burada yetişmişsiniz, maşallah, artıq saç ağartmışsınız. Masalı nə ilə qürrələnir? Eli ilə obası. Ancaq? Bundan qarşı tutuyoruz. Bu torpaqla? Bəli. Elə deyirsiniz, masallı-masallı. Masallı-masallı. Allah olsun. Hörmətli tamaşaçılar, görürsünüz də İmran müəllim. Halal olsun, neçə yaşınız vardı? Məsələn, 50-yə keçib. 50-yə keçib, deməyək, 50-dir. Çünki bizdə həmişə tam rəqəmlər olur. 50 yaşı var İmran müəllimin və görürsünüz, bələdə sədri olduğu halda həm də belə çıxır axşamüstü, arada bir stres atır, yəni bəlkə də biraz dincəlir. Və sualımıza cavab olaraq dedi ki, masallı elə masallıdır qardaş. Böyük baş, başı böyük yoxsa böyük baş? Yekə baş. Elə hər ikisindən. Yekəbaş balığından da hörmətli tamaşaçılar 3 dənə tutmuşuq. Biz biraz da səyahatimizi davam elətdirib bu göldə bitirəcəyik. Təbii ki, amma sualım var, davam eləyir. Haradadır bilirsinizmi? Masallıda. Kim çəkir? Kim çəkir? Kim çəkir? Kim? Xalq artisti. Bəxtiyar. Bəxtiyar. Kim danışır? Mən adım nədir? Səbuhi. Ay, sağ ol. Çəkir Bəxtiyar, danışır Səbuhi. Sualım var, davam eləyir. Harada? Xəlfələrdə. Xəlfələrdə, yəni? Can? Masallı rayonunun Xəlfələr kəndində. Vəssalam.
Biz elə ki balıq tutmağa davam edirik. Hə, bax belə, hörmətli tamaşaçılar. Bu da axırı. Masallıda nə var, nə yox, hamısını çəkməyə çalışdıq. Təbii ki, mən danışdım, Bəxtiyar da çəkdi. Amma təbii ki, masallıda nə vardı? Sual vardı ortada. Və bunu fərqli-fərqli cavablandırdılar masallılar. İndi məqam nəyə gəldi, çatdı? Həmən o sualın cavabını verir. Bəxtiyar, verəkmi sualın cavabını? Bəli, Bəxtiyar, düz söylədi. Hörmətli tamaşaçılar, masallı səhəti suallarda davam edir. İkinci hissəni düz bir həftə sonra izləyə bilərsiniz. Elə ən yekunda da biz masallı nə ilə qürrələnir sualına tam olaraq cavab verəcəyik. Hələ ki, özünüzdən müğayət olun.